hayvan ağlaya ağlaya qaldı. İki oğlum var, ikisi də tutulub aparılıb. Özü də döyülmə şərəfində. Oğlum işdən gələndə hərə-hərə döyüblər. Hamısını basıblar taxıl içinə, döyüblər. Buz otar məcəzə sahədən qoşulub cəmaata gediblər ki, sahədə ki, çoban bizə deyir ki, mən pulumu vermişəm, yaxşı elib gedirəm. Polislər də bizi, polislər də bizim uşaqlarımızı döyür ki, yaxşı elib var, yoxum belə-belə eləyim. Belə şey olar. Belə şey olar. Bu nə zaman... Əli Yalan kənd cavanı, qoca bir 75 yaşında bizim Aqsaqqal Rəhəm müəllimə 51 il pedaqoji stajı olan, 34 il bir böyük bir kollektivə rəhbərlik edən bir şəxsi tutub aparıblar, içəri bir sütka saxlayıblar, deyilmədiyi söz qaldı. Bəli, bəli, bəli. Qabağımızı döyür ki, qabağına keçən gəl var, yoxum belə-belə eləyim. Belə şey olar. Belə şey olar. Bu nə zamanada yaşayırıq ki, bizim uşaqlarımızı döyürlər. Nə səbəbə görə döyürlər? Polisi çatır mı döyməyəm? Ondan ötürü biz şikayət edirik ki, görə polisin ixtiyarı çatır çatılır bunları döyürlər. Görə bunlar nədir ki, onları açsız saxlayırlar içəridə. Axşamdan bura at saxlayırlar. Məsiz. Polis vətəndaşı müdafiə eləməyə əvəzinə, vətəndaş torpağından ötü çalışdığına görə, baxın, polisin qaymaşını, PPX, baba, bu yoldan, bu taxıllıqdan, cəmatın əkin sahəsindən istifadə edib, tapdalayıb, düşüb uşaqların dalıcan, vətəndaşın dalıcan. Vuraraq maşına mindiriblər. Baxın, bu maşın izidir, baxın. Bu maşın izidir. Hətta o tərəfdə də kəndə sarı da gediblər maşınla. Bir uaz, bir əndə qayı maşını. Kəndin içinə... Belə şey olar. Belə şey olar. Bu nə zamanada yaşayırıq ki, bizim uşaqlarımızı döyürlər. Nə səbəbə görə döyürlər? Polisi çatır mı döyməyəm? Ondan ötürü biz şikayət edirik ki, görə polisin ixtiyarı çatır çatılır bunları döyürlər. Görə bunlar nədir ki, onları açsız saxlayırlar içəridə. Axşamdan bura at saxlayırlar. Yəni istəyirik bu video olsun, yayınlansın kanalda. Haqq yolunu tapsın, istəyir, cənab prezidentdən istəyirik, bu hüquqlarımızı tapdalayırlar. Hansısa fermer, imkanlı fermerdir, gəlib kəndin ərazisində otlaq sahəsi icarəyə mi götürüb, neyinibsə bilmirik, bu kəndin içməli suyundan da istifadə edirlər. Kənd cəmatı fermer gələndə qarşısını alıb, o ferma sürünü 2500-3000 dənə qoyun sürüsü gətirib, Kənd cəmatı özü güclə dolanır bu ərazidə, bu dağda, kəndin dağında. Yəni, taxılı var, otlaq sahəsi var. Yəni, buna görə kənd cəmatı qarşısını alıb. Gözün də ona tikib. Yəni, cəmat da ona görə getdi, qarşısını aldıq. Heyvan qarasını dala çəkmişik ki, qardaş, burayla yox, başqa yol var, yönəltmişik, getməyib. Fermerin növbət çobanıdır, bilmirəm nə idisə, o gəlib, deyib, yox. Mənim fermam burada getməlidir belə. Gedib polisə müraciət gəlib, zəng gəlib polisə. Polis gəlib, polis vətəndaşları da baxıb. Haqqımızı tələb eləmişik polis vətəndaşlarına. Polis vətəndaşı deyib, yox, bu elə bu yoldan getməlidir. Nə bilim, icranın qeydidir, əmridir. İcra icazə verib. Kənd cəmatda yığışdıq ki, bunun qarşısını alaq. Getdiyinə sonra polislər, molislər gəldi. Ümumiyyətcə, indi mən özüm şəhid oğluyam, atam şəhid olub, bu kəndin də məktəbi də mənim atamın adınadır. Hal-hazırda mənim qardaşım şəhid oğlu içərdədir, ona sütka həbs veriblər. Əlavə 7 nəfər də içərdədir, bəzilərindən rüşvət alıblar, bir 12-13 nəfərdən rüşvət alıblar, 500-600 manat. Rüşvət alıblar, özə döyüblər də, döyüblər də rüşvət alıblar, salıblar. Cəmi cümlətə 7 nəfər. Bu kənd cəmatının uşaqlarından əlavə 7 nəfər də elə öz mənim iki qardaşım olaraq içəridədir. Məhkəməyə veriblər 10 sütkada, 11 sütkada həbsin veriblər, 200 manat cərimə yazıblar.
PPK'dan savayı, yol qayısı, yol qayısı da gəlib kənd cəmatının uşaqlarının üstünə, cavanların uşaqlarının üstünə maşınla vırıblar, dubinka ilə döyüblər, salıblar maşına. Yol qayısının nə ixtiyarı var ki, PPK'nin işini, postpatronun işini aparsın. Mənim özüm də çağırıblar, mən getməmişəm, polisə çağırıblar, getməmişəm. Qardaşımı yalan yerə çağırdılar ki, gəl bura izahat alacaq. Qardaşım özü buradan pul verib taksiya, gecə saat 1-2 demir, taksiya pul verib, buradan polis şöbəsinə gedib, oradan güya izahat alacaqlar. İzahat əvəzinə də şəhid oğlunu götürüb basıblar içəri. Getmişəm, baxmırlar. O uşaqların qoruqla böyə gətirib, bizimkiləri döydürüb, bastırıb, dubun kənan apartdırır ora. Demir ki, kaş elimi sizden, artı dərəcə, nə xəstəsinə baxır, nə şəhid ailələrinə baxır, heç birinə baxmır bu. Saymırlar, heç birini saymırlar. Saymırlar, bu kənd başlı başlıdır. Sizə kaş elimi, başlı başladı bu kənd. 102-yə də zəng gələmişsən. 102-yə zəng gələmişsən. Hər bir yerə zəng gələmişsən. Hər bir yerə zəng gələmişsən. Hər bir yerə zəng gələmişsən. 5-6 kilometre aralı məsafədə kəndin üst tərəfi. Bizim görüş sahəmizdir. Hardasa çoxdur da deyə bir 1000 hektar. Onu o vaxtı 2005-ci ildə bir nəfərə rayon sakini adı ilə başqasıdır, kimsə bilinmir. Bir nəfərə icarə üsulu ilə veriblər 99-cu ilə. 99 illik. 2019-cu ilə fevral-mart aylarında da həmin müqavilə ləğv olundu dövlət tərəfindən. Bələdiyyə tərəfindən protokollaşdırdı, ləğv olundu, bu işlər sona çetildi. Bir nəfər sahibkar da 3000-4000 heyvanla gəlib bizim dağa. Satıblar ki, bu burada heyvan otaracaq. Kənd zamanda həmin heyvanlar da dağ hissəyə bizim əkin sahələrimizin içi ilə aparırlar. Kənd zamanı da bir 50-60 nəfər etiraz əlaməti olaraq yığışdılar ki, bunu qaytaraq geri. Sahibkar dirəndi durdu ki, bunu eləmək olmaz. Bu mənim yerimdir, mən aparacağım, burada oturacağım. Bizim icra nümayəndəsi də, bələdiyyə də dirəndi çıxar cəmata qarşı ki, bu olmaz da belə bir şey. Yəni, bu gedməlidir, bu torpaq satılıb, bunu, mən də şərti qoydum qarşısına ki, torpağın müqaviləsi ləğv olunub. Göyçay Ədliyyə, regional ədliyyə şöbəsi var orada, protokol da o həmin şöbədədir. Bələdiyyə sədri də həmin müddətdə Həmidov Abdülhəmid olub. Bələdiyyə sədri bir dəqiqə hal-hazırda işləyir. Yox, o sədri çıxartdılar, yox. Kim gəlib onun yerinə? Kimsə də o babasaydarlı biri var, özə bu təzə protokol yazıblar özünə imzasız, zasız elə belə əl yazması ilə protokol yazıb. Çünki bura bizim yazdığımız protokolun kötüyü göçər regional ədələyə idarəsindədir. İndi bizə də biz, qardaş, bizə torpağımızı da bastılar, taxıl sahələrimizə maşınla içində gəzdilər, 2000-2500 qoyunda içindən keçirdilər. Zəng gələdilər, bütün polis şöbəsi, Aksuran polis şöbəsinin rəisi başda Fəxrəddin Abbasov cənabları olmaqla bütün polis heyəti. Kənd cəmatının hamısını polis zorakılığına məruz qoydudur, 20 nəfər apardılar, içəri saldılar. 15 nəfərin cərmələdilər bir sütkadan sonra qalan 5 nəfərinə də 10 sütka həbs verdilər. İndi də biz qalmışıq ki, həmin heyvanlar oturub bizim mərkəzdə, dağda suğumuzun üstündə içməli suğumuzun. Kəsib olan suğumuzu kəndə gələn dağ suğun. Bizim içməli suğumuz ondan. İndi biz həmin sütkan da narazıyıq. Görüşümüzdən də Allah tərəfindən də qurban olma Allaha. Bu illəri heç nə yoxdur görüşümüzdə, taxıl sahələrimizdə. Bu yüzden də bunlar gəlib oturublar orada, heç kimə də heç nə deyə bilmirik. O 2000-3000 baş heyvan var, o qoyun, icra hakimiyyətinin qoyunudur. Arkadaş, icra hakimiyyəti özü gəlmə adamdır, bilinmir nəyi var, oktyabr ayının birində gələn adam, bilinmir nəyi var, nəyi yoxdur. Namiq müəllim, Namiq müəllim, bir dəqiqə üzr istəyirəm Sivya Zorlandan, deməli, həmin... Familiyası nədir bunun? Vahid Tağıyev, icra hakimiyyəti Şabran rayonunda rəis olub. Oradan gəlib bizim rayona. Bizim rayona... Burada indi məsələ nədir? Burada sahibkar olan adam var. O sahibkar dörd qardaşlar restoranının yəsidir.
Başa düşürsem. Ben onunla bugün görüştüm. Görüştüm, ben ona dedim ki bu tutulanlar arasında şahit evladı var. Azerbaycan uğrunda şahit olmuş kardeşimizin evladı oradadır. Onun içinde ne hasta evladı var. Hemen o... Bəli, bəli, bəli. Kimdi? Qamət Məllim, necəsən? Qamət Məllim. Sağ ol, çox sağ ol, Dəhmən. Bizim həmin şəhidin atası 30 yaşında Tərtər 94-cü ildə Tərtər uğrunda gedən döyüşlərdə həlak olub. Bu adam torpaq uğrunda olub. Bəli. Həmin onun övladı, tutulan övladının 5 yaşı var idi atası öləndə. Bəli. Ona hörmət qoymaya, o da torpaq uğrunda çalışırdı ki, mənim əkin sahəmin içində, mənim çörəyimin içindən keçirsən, sən çörəyimi tatlayırsan. Ermək, sizə inandırım ki, o bir senaridir, yazılmış bir senaridir ki, biz o soyqırımları biz görməmişdik, ancaq inana bilmirdik ki, erməni daşınaqlar deyək də belə bir hərəkət eləyə bilər. Ancaq bunlar bizə qarşı gözümüzlə gördük ki, o senari onlardan qüvvəli idi bizim. Bəli. Namiq müəllim, mən üzr istəyirəm, yenə bir şey qeyd edeyim ki, deməli, burada göstəriş icra hakimiyyəti tərəfindən polislərə veriləndən sonra mən topladığım məlumat həmin sürü indi bu rayonun digər sakini, güya sahibkar kimsə bir iş adamıdır, Sumqayıtda yaşayandır, bu bunun göstərişi iləndir. Biz həmin... Bəli. Bəli. Polis ora gəlincə icra hakiminin adından xüsusi istifadə edirlər. O sahibkar imkanlı adam idi ki, o polisi ora töktü, sonra başçının adından istifadə edir. Bunlar başçının adına icra nümayəndəsi, bələdiyə başçının adından özü alladırdı qamadı. Mən bir şey nəzərinizə çatdırım ki, polisin ixtiyarı yoxdur vətəndaşı döyməyə. Ancaq burada icra başçısı göstəriş verəndən sonra... Əli Yalan kənd zavanı, qoca bir 75 yaşında bizim Axsaqqal Rəhəm müəllimə 51 il pedagoji stajı olan, 34 il bir böyük bir kollektivə rəhbərlik edən bir şəxsi tutub aparıblar, içəri bir sütka saxlayıblar, deyilmədiyi söz qaldı. Bəli, bəli, bəli. 54 yaşında ikinci tip şəkər xəstəsi 10 dəfə soxub içəri çıxardıblar, Allahın bir qurtumsuğunu verməyiblar. Bu nə öz başınalıqdır? Bunu xaç eləyən bunu işıqlandırın da, bir 75 yaşında deyilən bir Rəhim Əhmədov adlı müəllim. İndi hal-hazırda təqaüddədir, pensiyadadır. O adam 51 il pedagoji stajı var, 34 il məktəb direktoru olub. Məktəb direktoru polislə də işləyib, icra hakimiyyətinlə də işləyib, 20 ildən yuxarıdır ki, seçki komissiyasının sədridir. Bizim deputatımızı da o seçir, bələdiyyəmizi o seçir, prezidentimizi də o seçilməsində onun xüsusi köməyi var. Həmin şəxsi ayaq üstündə at susuz. 75 deyilmədiyi sözlə qalmıyor o şəxsi. Özə həmin dəst dediyi uşaqların qarşısında 25-30-30... Ən azından şagirdlərin yanında müəllimin laqeyd, yəni ki, bax, orada elə bir şeylər var ki, bunlar telefonda deyilmir. Kəhd cəhmatının var yoxuna söhüşlər olub, təqqir edici ifadələr olub. Yəni, qamət müəllim özü orada iştirakçı olub. Bugünkü günü bunu... Mən şəxsən o nədir deyim, o soyqırım deyəcəm ona, nə bilim, mən bir genosidlik var idi onların əməllərində, bir, nə bilim, Gestapo rejimiydi, mən o ilə qarşılaşdım. Şəxsən o, həmin o aksiyanın iştirakçısıydım mən. Bilirsən nə tərdi? Buyur. Bizi çox, belə çox səviyyəsiz vəziyyətə saldılar, ha, bax, bunu da demək istəyirəm. Bəli, bəli, bizim orada ölənlərimizi söyüblər, təqqir ediblər. Ölü-dürü söhüşü, var yox söhüşü, arvab uşaqsa, bunların anasını batsın, belə eləsinlər, hər gün bəri, belə şey olmaz axı. Eləsi var ki, polislər maşınla vırıblar orada, Namiq müəllim, bunları eşitirsiniz mi siz? Bəli, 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 bəli. Sahədə, əkin sahəsində, taxılın içində post patrol maşını ilə bizim cavanları hər gün vururlar, yıxırlar, basırlar maşına duvente ilə. Bəli. Sizdən xaş edin ki, məlum, bu ismi də götürün, bu adı Anar Həmidov adlı bir serjant. Bəli, Anar Həmidov. Həmidov, Anar Safaov adlı bir serjantdır, şərəfsizin biridir. Çünki biz belə bir vəziyyətə düşmüşdük ki, ona görə deyirəm. Başda Fəxrəddin Abbasov olmalı, özü gəlmişdi. Gəlsin. Orada deyirlər, söhüş söyən qamət müəllim, Fəxrəddin Abbasov olub, kət camatının var yoxuna söhüb. Ana batısına söhüb. Bəli, bəli, bəli. Polislər hamısı söhüş qatılar, dubinkə ilə camat əlləri ilə qatılar qabalını. Gitti. А кой нахлый за хуй?
Bu gördüğünüz yer həmin Axs rayonu Ləngəbiz kəndi deyilən ərazidir. Bax görürsünüz Ləngəbiz kəndidir və bu ərazidir. Həmin söz söhbətdə bax orada polis maşını dayanıb görürsünüz. Bax həmin o yerdə olub. Polis maşını bax orada dayanıb. Həmin bu yerdə olub. Mən xahiş edirəm cənab prezidentimizdən və onun xanımı vitsa prezident Mehriban xanımdan xahiş edirəm və dövlət qurumlarından bu işə layiqincə yəni baxılsın və cavab verilsin. Deməli belə deyək də kəndə hansısa bir sahibkar kəndə bu əkin sahələrdə görürsə oturacaq sahələrdə bax yuxarıda hamısı oturacaq sahələrdə bu sahələri 6 milyon dönün əvvəlin altında bu yerləri başlayırlar tapdamağa. Bu zaman kənd əhalisi, kənd insanları gördünüz bu balaca kənddə də baxın bu kəndin yaşayışına baxın. Görün kəndi. Baxın indi göyçəmənlidir. 2 aydan sonra bu kəndə gəlsəz burada ilan məliyir. Bugün bu deyək ki hər yer göyçəmənlik olduğuna görə hər yerdə yaxşı görünür. Deməli gəlirlər kənd cəmiyyətinin taxılın əkinin çıxsın bax o dağda heyvanı saxlasın. Bu kəndin heyvanlarının otlamağına görə bir dənə örüş sahəsi var. O da bax həmin o dağda yerləşir. Qalan bu sahələrdə, az sahələrdə əkindir, taxıldır, ağzı ruzasını əkir ki, balaların otağından yaşasın, ölməsinlər. Yəni bax o gördüyün sahələr hamısı kolxoz vaxt üzümçülüyü dağılıb hamısı gedib. Bugünkü günü bax o ferma dağa çıxdığına görə bu söz söhbət olub. Kəndin deməli 30-35 sakinin, başı papaqlı kişilərin hamısını aparıb salıblar polis bölməsinə. Bunu kim yaradıb? Bunu yaradan şəxs yəqin ki o fermanın fermanın sahibi olub, kim olubsa fermanın sahibidir. Həmin fermanın sahibi kənd camaatı görür ki, taxılların, əkinlərin ayaqlayırlar. O zaman bunlara rad bildirəndə zəng gəlir polis bölməsin, tökür həmin insanların, dinc insanların üzərinə. Burada gördüyünüz taxıl sahəsində burada milləti döyürlər, milləti incidirlər. Burada tuturlar yaşlı müəllimimizi, onu döyüblər. Başqa dostumuz, qardaşımızı onu döyüblər. Və aparıb 35 nəfər insanı salıblar polis bölməsinə. Və 35 nəfər birinci gecə orada, deyəsən 10 nəfər, 5 nəfər buraxıblar. 20-25 nəfəri saxlayıblar ikinci günə, dünənki günə. Dünənləri həmin kənd vətəndaşları bir hissəsini cərimə eləyərək kiminsə üzündən, hansısa bir rüşvətlə, nə iləsə buraxırlar. Yenidən orada 6 nəfər kənd sakini. Yəni onlardan biri vətən uğrunda gedən döyüşlərdə həlak olmuş. Qurbanov Ağamalı Emin oğlunun oğlu bu günləri şəhid evladı. Qurbanov Emin Ağamalı oğlu. 10 sutka həbs məhkəmə qərarı qüvvədə olub 10 sutka həbs ediblər. Onun yanında kənd sakini Hüseyin Quluyev Elnur Bəylər oğlu. Onun yanında orada deməli başqa kim var orada? Nizatdır Məmmədov, Nizatın Sədullah oğlu. Başqa kim var orada? Fərhadov Seymur Şükür oğludur. Sonra Hüseyin Quluyev Samir Əlikram oğlu. 5 nəfər kənd sakinin, kənd vətəndaşların onsuz da həbs verib azadlıqdan məhrum edib. Yəni necə məhrum edib? Bunlar qarantinin, möhtərəm prezidentin verdiyi qanuna bunlar riayət ediblər. Dəqiq və düz. Görüblər ki, bax, bu gördüyünüz əkin sahəsi. Bax, bu kəndin əkin sahəsidir. Bax, görürsünüz, düz kəndin yanında. Evlərinin içindən görürlər ki, 6000, 5000, 7000 qoyun bu ot sahəsini basır. Bunlar buna çıxıb rad bildiriblər. Burada nə SMS vaxtı olmayıb, nə karantin rejimin pozmayıb və bunları eləyiblər. Bunu deyən həmin o sahibkardır ki, Sumqayıt şəhərində yerləşən 4 qardaşlar restoranının dediyinə görə yəsidir. Hər kimdir, Allah işin avan deləsin. Biz onun gedib nə kəndində, nə kəsəyində evən saxlamırıq. Biz hamımız öz əziyyətimizlə bəhrəsinə dolanırıq. Bugünkü günü həmin sahibkar, deməli, kənd cəmiyyətinə küllü miqdarda ziyan vurub. Oğlan var ki, əlindən telefonu düşüb itib. Oğlan var ki, borc xərc gedib 500-600 tapıb başqa-başqa şeylərə pul verib. Polislər vətəndaşları döyüblər, təhqir eləyiblər. Mən yenə də deyirəm, mən dövlət qurumlarına ən birinci,
en real bizim mühterem prezidentimiz Cənab İlham Əliyev bu haksızlığa heç vaxtı yani buna göz yummayıb. O həmişə vətəndaşların, kasıbların, kəndlilərin yanında olub. Və onun xanımı, xanımlar xanımı, Cənab bizim gözəl xanım, Mehriban xanım, Allah ona ömür versin, can sağlığı eləsin. Və onlar heç vaxtı belə haksızlığa yol verməyiblər. Mən bu günləri gəldim bura, çünki mənim burada əkin sahəm var. Qardaşım kətdə yaşayır, yəni əziyyətlə o balaların saxlayır burada və digər bibim uşaqları, dayım uşaqları, əmim uşaqları, xalam uşaqları hamısı bu kətdə yaşayırlar. Hamısı kasıbçılıqla dolanırlar. Bax gördüyünüz kənd babıdır, həmin o televizordə, sosial şəbəkələrdə və başqa bir yerdə bu kənd deyilir. Bax bu kəndin kənd dağ hissəsindədir, oturacaq sahəbə buradadır. Baxın indi görün ki, bu kənd camatı orada necə göz yumardı ki, bu otla, əkdikləri bu taxıl sahəsini görürsünüzmü? Bu taxılı gəlsin kiminsə yat heyvanları tapdasın və kəndlini az qoysun, qaldırsın möhtərəm prezidentimizin üzərinə. Bu günləri faktı ölkəmizdə virusla bağlı böyük bir problemlər var. Virusla bağlı olan problem hamımızın problemidir. Bu günləri bu çobanın da problemidir. Çoban bu günləri dinz insanların dinzliyinə narahatlıq qatır, onların işlərini pozur və onların başlarına oyun açır və çıxıb gedir öz işindarızdan. Həmin o gördüyünüz dağda orada məskunlaşıb, orada heyvanın saxlayır. Bu dəqiqə hal hazırda. Bax, o dağda heyvanın saxlayır. Bu kənd camatı öz heyvanın hesabda otara bilmir. Mənim xahişim ondan ibarətdir ki, bizim kənd camatı, həmin o adı sayılan 5 dənə qardaşımızı, qohumumuzu, şəhid evladın o 10 sutka həbsdən azad olunsun. Çünki onlar günahsız yerə orada onların eləsi var ki, ailəsi dolanmır. Ailəsində yeməyə unu, çörəyi belə yoxdur. Əgər mənə inanmırsınız da, mənim nömrəm 055-557-5715 nömrəsi. Zəng eləyin, mən kətdəyəm, sizi qarşılayım. Gəlin kət samatının yaşayışından tanış olalım. Yəni bugünkü günü, bax o kənd camatı insanların 35 nəfərdən ən azından hansını dindirirsən 35 nəfəri, 30 nəfəri, 20 nəfər deyir məni döydülər, məni maşınla vurdular. Bizim orada müəllimimiz var, kəndimizin direktoru olub onu döyüblər. Orada qardaşımız var, qohumumuz var, əziyyətkeş adamdır, onu döyüblər. Yəni bu zorakılığı kim elədi? Bunu kim qaldırdı bu millətin üstünə? O öz cəzasını layiqincə almalıdır. Mən yenə də möhtərəm prezidentimizdən, ölkəmizdə olan əmnamanlığı hamısını o yaradıb. Bugünkü günü xahişim odur ki, bizim bu kənd zəhmətinə dəyən ziyan o sahibkar tərəfdən ödənilsin və o sutqalıqda qalan uşaqların haqları vastanavit olunsun. Mən xahiş edirəm artıq dərəcədə.